Salam, dəyərli 4-cü şagirdlər. Mən Dost Akademik Təlim və Tərbiyəsi Mərkəzindən müəllim Aytaç. Bu gün isə iftiracı layihəsinin məntiq fənni üzrə 4-cü insan suallarını izah edəcək. Baxır, birinci sualımıza doğru əməlidir. Əvəz dərsliklərdən başlayır. Nəyin üstündə 8 gəlsək diagonalı, yəni 10 gələr? 8-in üstündə 8 gəlsək diagonalı, 5 gəlsək, yəni 5-ə qədər olduğunu düşünürüz. Və 13-də 3-ü yazmışıq, bir yadımızda qalıb. İndi 6-nın üstünə 1-i gəldi, 7. 7-də üstünə nə gəlsək, 9 gələr, 2 gəlsək. Kubumuz oldu 2, avtomatik burada 2 oldu. Və 2-nin üstünə 4 gəlirik, 6 idir və tutacağımız 6-ya bərabər olur. Bütün fiqurları tapdığımızda yazırıq bura. 2, hamısını öz yerinə yazırıq. 6, burada 5. Burada 2. İndi 6-nı 2-yə bölürük, edir 3. 3-də gəlsək. 5-də nədir? Topladıq, 7. Ondan edib. İkinci test tapşırığımıza keçirik. Baxaq, 6 ilə 4-dən 18 alıb. Gəlin, baxaq, 4-ü 6-ya vursaq. Neçə ilər? 24-dən 6-nı çıxırıq. Yəni, birincini çıxırıq. Yenə. Baxaq, vururuq, sonra birinci tərəfi çıxırıq ondan. Neçə ilər? 18. Yəni, verdi. Həmin qaydanı yoxluyuruq. 2-9-a vururuq. 18-18-dən yenidən bu üçün çıxdıq da 16 edir. Bu da doğru verir. Ona görə də gəlir cavabımızda da yoxluyuruq. 4-ü 5-ə vururuq. 4, 9, 5, 7, 20. 20-dən də çıxırıq 4-ü. Yəni, baxın, vururuq. Qalır. Dərdət formalı biz tapışırıq. Vələdin hər bir xanasında figur verib, onun içində rəqəm verib. Baxın, amma burada verilmək. Bu o deməkdir ki, bura ilə, buradan nəsə edib, bunu alırıq. Baxın, gəlin toplayaq. 2 ilə 3 bucağın bucağının sayı neçədir? 3. 2 ilə 3 bucağı toplayırıq. Yəni, 3. Başına bu yazan 2 ilə 3 bucağı. 7, 5. İndi qalədə 3 ilə 4-də toplayırıq. Edib neçədir? Bu da bərabər deyil. 7 ilə 5-i vururuq. Necə edir? 35 edir. 1-dir. İlk qarələ burada yoxluyuruq. 5-i. 5-lə 4 toplayıruq. 9 edir. 4-lə də 3-ü toplayıruq. 7 edir. Və 7 ilə 9-u da vurduq da 6-3 edir. Cavabımız da B variantı olur. 4-cü test tapışığına baxırıq. Belə bir ayrıcılıq verib. 6 necə 12 ola bilər? 4 sağı 2. 12 necə 14 ola bilər? Bir qədər 14 necə 14 ola bilər? 28 necə 14 ola bilər? 3-2 4 qarşılığımız necə oldu? 1-2 üstə gəlir. 1-2 üstə gəlir. Yenə bu 2 ola da. Və burada da 30-ı 2-ə vurduq da 60 edəcək. Keçirik aşağıdakına. 5 necə 8 ola bilər? 3-3 gəlsək. 8 necə 16 ola bilər? 1 sağ 2. 16 necə 16 ola bilər? 3-3 gəlsək. 19 necə 38 ola bilər? 1 sağ 2 gəlsək. Və baxın, yenə üstə gəl, 3 vur 2, üstə gəl, 3 vur 2 artıqla qalır. Və yenə üstə gəl, 3 olacaq. 38-in də üstünə 3 gəlir də 40 verirdik. Bizdən də bu sual işarəsindən bunu soruşurdu. 60 və 47 cavabımız B variantı oldu. Keçirik. 5-ci test tapışırımızda deyir ki, fərqli olanı tapın. Baxırıq variantlara. Kənd, qəsədə, rayon, şəhər. Baxırıq, kənd də bir bölgə kimi verir bizə. Qəsədə də bir ərazidir. Rayon və ərazidir. Şəhər də ərazidir. Amma dəniz isə, dəniz belə deyək. Yəni, təbii bir su mülküdür. Yəni, bunlar hamısı müəyyən bir ərazi bölgüsü deməkdir. Amma dəniz isə onlardan fərqli olduğu üçün Y variantımız cavabımız olur. 6-cı test tapşırığımızda yenə figurun sol tərəfinə baxırıq. Burada baxırıq. Sol tərəfdə nə yerləşibsə ona bərabər edirik. Yəni, bu tərəf 8-ə bərabərdir. Yazırıq. 5, 4, A, bərabər 8. A-nı tapırıq. A-mız neçə edir? A bərabər 8, 9, 5,
Cavabımız məlum oldu ki, 3-dür. Gətirib qoyuruq burada yerinə 3. B-mizə baxıram. 3 çıxılsın B bərabərdir nəyə? 1-ə. Baxın, burada 1 verilir bu tərəfdə. Və B-mizə tapırıq nədir? 2. B-mizə 2-yə bərabərdir. Qoyuruq yerinə 3. 2-ci toplaqda nədir? 1. Cavabımız D variantı olur. İkinci test açacağımız. Əvvəldə 3 dənə eyni olan var. İndi burada da əvvəldə 3 dənə rəqəm eyni olan. Baxın, 5 eynidir, eynidir. Ona görə qımız 5-ə bərabər olur. Harada qı varsa yazılır 5. Sonra eynilərə baxırıq. U hərfinə baxsız, 2-ci və 4-cü yeri. 2-ci və 4-cü yeri, 2-ci və 4-cü yeri eyni olan. Bizdən nəyi soruşulur? Bizdən 5, 7, 3, 6-nı soruşur. Bizim də yerdə bir dənə kodumuz qalıb. 5, 7, 3, 6. Və burada da bir dənə hərflərimiz qalıb. Qazı. Biz artıq bunları qatılaq. Bunlar 4, 7, 3, 6 qalıb. Ona görə 5, 7, 3, 6 qalıb. Automatik olar düşür. Və qazı yaraq. Bizim test tapşırığımızda belə bir figur verib dairə formasında və hissələrə ayrılıb ardıcılıq formasında rəqəmlər yazılıb. Biz belə olduqda adətən bir-birinin qarşısındakına baxırıq. Yəni, bunlara baxırıq. 6 necə 30 ola bilər? Təbii ki, bursa 5-ə. Vururuq 5-ə. 7 ilə 35-ə baxırıq. Yəni, bir-birinin qarşısında yerləşənlərə. 7 necə 35 ola bilər? 7-ni 5-ə vursa. Yenə 5-ə vurmaq. Eyni qayda ilə 8 necə 40 ola bilər? 8-i də 5-ə vurmaq. Və artıq hamısını bildik ki, biz 5-ə vurmaq. Baxın, bu 5, bu 5-ə yazıq qarşısına, bu 5-ə yazıq qarşısına. Ona görə burada da 5-in qarşısına sual işarəsi qoyub, 5-i də 5-ə vuracaqıq. 25 eləcək və cavabımız B variantı olacaq. Burada 25 olacaq. 9-cu test tapşırığımıza baxırıq. Verilib ki, verilmiş figurda yerinə əsasən nöqtənin üzvü yerləşdirin. Baxırıq, 3 figur üzrə bir-biri ilə kəsişib və nöqtə 3 figurunda kəsişməsində yerləşir. Yəni, 3 figurunda içinə aiddir nöqtə. İndi biz cavablarda da elə yeri də yerləşdirməliyik ki, figuru 3 figurunda 3-ü bir-biri ilə kəsişsin və nöqtə 3-ünün də içinə daxil olsun. Baxırıq, A variantı olan məhz. Çünki 3 figurda dairə bir-biri ilə kəsişir. B-də olan bilməz, yenə dairə ilə kub bir-birinə kəsişir. C-də ola bilməz, kub ilə üç bucaq bir-biri ilə kəsişir. Amma D variantı olacaq. Nəyə görə? Çünki baxın, üç bucaq, kub, dairə, üç də bir-biri ilə kəsişir. Üç növbənin bura yerləşdirsək, hər üç bucaq üçün daxil olmuş olacaq. Və cəzələrin D variantı olacaq. Bunun bir test başlığımızda baxıq. Bir-bir soru var. Yəni, altta baxıb. Nəyə çıxsaq 28 qalır? Onun görədə 56-dan elə 28-i çıxırıq və tapırıq ki, 28 qalar. Yəni, burada 28 olmalı idi, elə 56-dan da 28-i çıxanda 28 qalar qalır. Cavabımız D variantı bərabər olur. Sağ olun, salamat qalın.